Gəncədə 3 nəfər yanıq xəsarət alıb. Hadisə şəhərin Eyyub Xanbudaqov küçəsində yerləşən həyət evlərinin birinin qarşısında qeydə alınıb. Belə ki, şəhər sakinləri Muraz Namazov, Eltəkin Zeynalov və Niyaməddin Kazımov yanıq xəsarətləri ilə Gəncə Şəhər Birləşmiş Xəstəxanasının tabeliyində olan Abbas Səhət Xəstəxanasına yerləşdiriliblər. Onlardan Muraz Namazov, Eltəkin Zeynalovun vəziyyətləri ağır olduğundan Nərmanov Tibb Mərkəzinin nəzdində olan yanıq mərkəzinə hospitalizasiya olunub. İlkin tibbi yardım göstərildi xəstələrə, halbuki vəziyyəti xəstəxana Bakı şəhərində olan yanıq mərkəzinə göndərildi. İlkin tibbi yardım göstərildi, hər iki oradakı həkimlər müdaxilə edildilər. Araşdırma zamanı məlum olub ki, hadisə söyüş üstə baş verib. Belə ki, yanıq xəsarəti alanlardan Muraz Namazov küçə ilə gedən zaman nalayiq ifadələr işlədib. Bu zaman digər tanışlar həmin şəxsə söyüş söyməməsini xahiş edib. Onların arasında dava düşüb. Dava zamanı Gəncə şəhər sakini 1995-ci il təvəllüdlü Pərviz Kazımov münaqişə zəminində içərisində benzin olan plastik qabı yandıraraq həm yerlisi 1997-ci il təvəllüdlü Muraz Namazovun üzərinə atıb. Hadisə nəticəsində Muraz Namazov tanışları 1993-cü il təvəllüdlü Eltəkin Zeynalov və 2004-cü il təvəllüdlü Niyaməddin Kazımov müxtəlif yanıq xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Pərviz Kazımov saxlanılıb və o istintaqa təhvil verilib. Hazırda faktla bağlı araşdırmalar davam etdirilir. Qeyd edək ki, hadisədə yanıq xəsarət alan Niyaməddin Kazımov saxlanılan şəxs Pərviz Kazımovun əmsi oğludur. Baş vermiş hadisə ilə bağlı araşdırmalar davam etdirilir. Fuad Nazimoğlu, Elşad Cəfər Nuray Qədirli, APTV Gəncə.